Ataya mektup. Salam, əziz ata. Necəsən? Təzə nə var, nə yox? Mən əvvəlki kimiyəm. Ancaq yaman üşüyürəm. Qış gəlib. Birazdan qar da yağacaq. Lap çox üşüyəcəm. Tənhalıqda. 11 il öncə ayrıldığımızdan bəri sənə çoxlu məktub yazmışam. Sənsə görünür bu kağızları almamışsan. Ya da açıb oxumamışsan. Yəqin belə daha yaxşıdır. Sonra halımı bilib dərdlənəcəydin. Bəlkə də vicdan əzabı çəkəcəydin. Bunu başa düşüb, səni heç də qınamıram. Çətin vəziyyətdə olduğunu anlayıb, susuram. Çalışıram elə görünəm ki, güya hər şey qaydasındadır. Əslində, hər şey yaxşıdır. Hər halda, kənardan elə görünə bilər. Sən məni təslim elədikdən sonra onların dilini öyrənməyə məcbur oldum. İnanmazsan, indi yalnız o dildə danışıram. Əvvəllər çox çətin idi. Hərçənd ətrafımdakılar deyirdi ki, öyrəndiyim dil mənim doğma dilimdir. Və beynimin dərinliklərində həmişə varmış. Sadəcə sən onun kökünü vəhşicəsinə kəsib məhv eləmişdin. Amma ata, özün də bilirsən ki, bu yalandı. Yadımdadır. Həmişə bizə, evlatlarına, deyərdin ki, çoxlu dil bilib, qonaqlarla onların dilində danışmaq lazımdır. Yoxsa inciyər, deyərlər ki, qonaqpərvər deyilik. Düzünü desəm, sənin bu təkidlərini heç vaxt anlamırdım. Axı, nəyə görə biz qonağın dilində danışmalı, qonaqsa bizim dili bilməməli idi? İndi anlayıram ki, sən utanırdın. Elə bilirdin, qonaqlar bizdən küsər, zənn eləyər ki, nəzakətsizik, qabayıq, dünyadan da xəbərimiz yoxdur. Ata. Deyilər ki, gözələm. Özüm də bilirdim ki, hamıdan seçilirəm. Bunu mənə deməsən də, anlayırdım ki, sevimliyəm, istedadlıyam, qeyri-adi səsim var. Yadındadır, keyfinin duru vaxtı bircə dəfə mənə, dünya cənnətə dönsə sən yaddan çıxmazsan, demişdin. İndi düşünürəm ki, bütün bunlar kimə lazımmış? Bu gözəlliklə kimin qarşısında öynəsiydim? Kimə meydan oxuyasıydım? Anlayıram ki, demə gözəllik də bədbəxtliymiş. Ətrafdakıları qıcaqlandırıb, aləmi alt-üst eləyər, əvvəl-axır heç kimə qismət olmazmış. Bizə də görünür, belə lazımmış. Bilirsən, bu illər ərzində zəiflədim, xəstələndim, cazibəmi itirib ciddiləşdim. Yəqin ki, mənə də elə bu hərbi ciddilik yaraşırmış. Artıq sərt görünürəm. Düzünü desəm, heç özüm də anlamıram ki, bu sərtlik nəyimə gərəkdi. Onunla öyünüb kimi qorxudasıyam. Qardaşlarımı? Səni? Bir yerdə olduğumuz günlər üçün yaman darıxmışam. Ayrıldığımızdan bəri qəribə yuxular görürəm. Bu yuxularda bir yerdəyik. Öz doğma dilimizdə danışırıq. Mən də əvvəlki kimi rahatam, bəzəkliyəm. Yaram, zədəm yoxdur. Heç ağlamıram da. Bir də ki, keçmişdəki kimi oxuyuram. Avazım doğma dağları aşıb havalanır. Ətrafa yayılır, yayılır, yayılır. Bilirsən ata, adımı dəyişdiriblər. İndi mən Yox, bu adı dilə gətirməyə belə utanıram. İstəmirəm onu eşidib. Əsəbləşəsən.
Yəqin ki, bu məktub deyilə, mənim səhvimdir. Niyə axı sən vacib işlərindən ayrılmalı, məni düşünməlisən? İnan ki, sənin əhvalını pozub keyfinə soğan doğramağı qarşıma məqsəd qoymamışdım. Neysə, bağışla. Amma ürəyim partlayır ayata, ətrafım bomboşdur. Bir nəfər də olsun doğma insan görmürəm. Hər yerdə ancaq onlar var. Məni dəyişmək, özlərini oxşatmaq, bədənimə damğa nədir, nədir sonra desinlər ki, baxın, burasında bizim anadan gəlmə nişanımız var, vurmaq istəyən onlar var. Ata, artıq dirəməyə gücüm qalmayıb. Susuram. Bütün təhqirlərə dözüb, yavaş-yavaş, heç oluram. Yəqin ki, kökləri yerli dibli çıxarıb zibilliyə atmaq üçün 11 il kifayət eləməyə də bilər. Amma bu köklərin yerində yeni nəsil yetişdirmək üçün 11 il tamamilə kifayətdir. Nə vaxtsa görüşsək, məni tanımazsan. Son illərin ağrısı, acısı, haqsızlığı və zülmü yaddaşımın dərinliklərinə işləyib. Sifətimə silinməz iz qoyub. Bunu isə ata, mən sənə heç zaman bağışlamayacağım. Postscriptum. Bir sualım var. Məni qaytarmaq istəmirsən? Oğlun, Qarabağ. 2002-ci il.